Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar, əziz tamaşaçılar. Demək, bu günləri biz yenə də təbiblə bağlı bir açıqlama verəcəyik. Demək, təbibin regional müəssisələrindən biri olan Sabirabad xəstəxanası, Sabirabad Mərkəzi Xəstəxanası publik hüquqi şəxslə bağlı. Bilirsiniz ki, Sabirabad xəstəxanasında bu Səfər Əbiyevin bacanağı idi. Orada direktor və onu gəldilər, prokurorluqdan yoxladılar. Milyon yarıma yaxın orada 1 milyon 500 minə yaxın orada əski çıxdı, yeyinti çıxdı və hal-hazırda Həsən Hüseynovun işinə Lənkəran Ağır Cinayətlər Məhkəməsində baxılır. Əziz dostlar, təbib demək Həsən Hüseynovu işindən azad etdikdən sonra onun yerinə onun neçə illik müavini Elnur adlı həkimi onun yerinə təyin edib. Hansı ki, Elnur doktor neçə illər idi ki, Sabirabad Mərkəzi xəstəxanasında demək o əlillərlə bağlı həkim komissiyası təşkil olunub. Həmin həkim komissiyasına orada rəhbərlik eləyirdi. Elə bugün də onu davam elətdirir. Eyni zamanda xəstəxananın direktoru vəzifəsi ona həvalə olunub. Artıq ikinci 3 aylıqdır ki, əmri verilib onlara, həvalə əmri daha doğrusu. Və bu da insanlarımızı çox məyus eləyib. Yəni Sabirabad rayon əhalisinin özünü də çox məyus eləyib. Ona görə məyus eləyib ki, bilirsiniz ki, həmin o Elnur adlı şəxsin adı hansı işlərdə hallanıb. Bu 2 il öncə bilirsiniz orada həm korrupsiyada, həm rüşvətdə, həm bir çox məsələlərdə adı hallanıb. Eyni zamanda da bir təxminən 2 il öncəsi orada bir onların öz işçiləri var idi. Həsən Hüseynovun sifarişi ilə orada bir xanımı döymüşdülər. Yadınızdadırsa əgər, bilmirik indi o xanımın talihi necə oldu, o işləyir, işləmir, onun ünvanı da bizdə yoxdur, nə də telefonda yoxdur, yoxsa onunla əlaqə saxlayadıq. Amma bizim o vaxtki paylaşımızda olanda o video orada qalır. Buyurun, baxın həmin videoya. İndi mən sizə göstərirəm, onu sonra fikrimi çatdıracağım sizə. Hiç istemiyorum Nazlı yok. Koy çekilsin Nazlı git bak şu ödülü. Bazıları çekil Nazlı. Gələ. Gələ qanaxarı. Ne yapıyorsun? Ha? Hiç istemiyorum. Əziz dostlar, baxdınız, görürüz də, bax indi həmin bu xanımdır ki, bəlkə bir çoxunuzun yadına düşdü bu. Həmin bu xanımın döyülməsində həmin bugünkü o direktoru Elnurun da orada xidmətləri var. Və bir də buradan əziz tamaşaçılar, hər birinizin nəzərinə çatdırım ki, mən indi sizə hal-hazırda bu Elnur həkimin ora həvalə olunduğu vaxtdan bu günə qədər, direktorluq vəzifəsi həvalə olunduğundan bu günə qədər orada baş verən məlumatları sizə çatdıracağım. Bizə bu məlumatlar verilib xəstəxana ilə bağlı. İndi həmin o məlumatları sizə deyəcəm. Bu bizim fikrimiz deyil, bizim düşüncələrimiz deyil. Bu bizə gələn məlumatlardır. Biz də təhqiqat istintaq orqanı olmadığımızdan biz bunu araşdıra bilmərik və bizə bu məlumat gəlib, bu məlumatı da sadəcə olaraq ictimailəşdiririk və təbib rəhbərliyinin nəzərinə çatdırıb orada olan vəziyyəti. Əziz dostlar, baxın görün, orada elə şeylər olub ki, dəhşətə gələrdi orada. Mən də bunu siyahı ilə mən sizə deyəcəm, bunu mənə bizim e-mailə atıblar bunu, biz də elə birbaşa oradan çıxartdıq. Demək, bu qoy bundan mən sizə deyim, mən çox məyus oluram. Bayaq dedim, o eyni zamanda da Sabirabad ictimaiyyəti nəyə görə ən çox məyus olublar ki, adı korrupsiyada hallanan, cinayətdə hallanan Həsən Hüseynovun işdən çıxardıqdan sonra onun yerinə elə onunla cinayət əməllərində, ona həmin bu cinayət əməllərini törətməkdə yardımcı edən, kömək edən şəxslər oturublar onun yerində bu dəqiqə hal-hazırda onun vəzifəsini icra edirlər, həmin komandadır, eyni komandadır. Yəni burada heç bir şey dəyişilməyib, sadəcə olaraq ad dəyişilib. Mən elə başa düşürəm ki, Həsən Hüseynovu belə idisə vəzifəsindən uzaqlaşdırmağa dəyməzdi. Çünki həmin adamlardı orada oturub icra edir. Baxın görün, burada nələr baş verir həmin bu
Sabirabad xəstəxanasında bu mafiya üsulu qaydasıyla idarə olunan bu bir yerdir. Buyurun. Demək, iyun ayındadır, iki körpə dünyasını dəyişib orada. İyun ayında iki körpə dünyasını dəyişib. O, demək ki, hüquq mühafizə orqanlarında bununla bağlı cinayətçi qaldırırlar. Həmin həkimlərdən birisinin adı Ruhəngiz həkimdir, birisinin adı Səadət həkim. Bunlar da yenə öz vəzifələrində oturub işləyirlər. Heç bir tədbirdə görülməyib bunlar haqqında. Yəni, iki körpənin ölməyi bəs deyil, hələ bunlar haqqında bir tədbir də görülmür. Mən buradan çox üzr istəyirəm. Mən buradan kimlərinsə adları burada çəkiləcəksə, bu bizim fikrimizdir, məlumatdır bu. Bizə çatıb, biz bunu səsləndirik. Amma qarşı tərəfində fikirlərini biz verməyə hazırlıq verəcək də. Bunu hər kəs bilsin. Çünki hər kəsdən də burada adı çəkilən xanımlardan da, insanlardan da üzr istəyirəm. Çünki bütün bunların səbəbkarı sizin hal-hazırdakı direktor əvəzi Elnur həkimdir. Elnur həkimdir, çünki Elnur həkimin saymamazlığı nəticəsində bunlar hamısı baş verib. Yəni biz bu günləri Sabirabad xəstəxanasında oldu. Elnur həkimin köməkçisi düşdü, gəldi orada. Gəldi mafyoz üslubu ilə. Gəlib nə salam verdi bizə. Salamsız, kəlamsız KT-nin işçisini xanımı, Sara xanım da orada KT-nin işçisini onu çağırdı. Nə problem var? Biz burada elə bir ki, sanki bu mafiyadılar bunlar, bu gəlib hansısa bir problem varsa bu məni öldürəcək burada və yaxud da ki, mənə nəsə bu güllə atacaq, yəni nə problem var, soruşur belə və həkim də çağırdı, mən qaldım tək, mən də vəziyyəti belə gördü, qayıtdım, çıxdım, gəldim şəhərə. Yəni bunlar bu gündədirlər, Sabirabad xəstəxanası bu vəziyyətdədir. İndi deyirəm, bax bu iki körpə ölüb, bunların da birincisi həkiminin birinin adı Ruhəngiz olub, birinin adı Səadət, heç bir tədbir görməyib, onlar yenə də öz yerlərində işləyirlər. Siz təsəvvürün bilirsiniz nə olub? Məlumatdır bu. Bu məlumatdır. Mən burada səsləndirəm. Yenə də deyirəm, bizim fikrimizdir, qarşı tərəfində fikirlərini səsləndirməyə hazırıq Qopuz TV-də. Uşaq şöbəsində deyir, Xatirə adlı həkimi gecə yarısı polislər sərxoş vəziyyətdə gəlib aparıblar. Təsəvvür edirsiniz, uşaq şöbəsində növbədə olan bir həkim, xanım həkim, içkili vəziyyətdə bunu gəlib polislər aparıblar, heç bir tədbir görülmür. Bu Elnur həkimi, bu maxluq yəni bu təbii şəxsən mən özüm, biz ictimaiyyətin nümayəndələri olaraq biz buna mat qalmırıq. Çünki təbii ki, Həsən Hüseynovun yerinə onun komandasını təyin eləyəndə belə də olmalıydı da. Bunun görün mafyozluğuna bax, bunun qohumları var, mətbəxdə işləyir. Birinin adı Gülqayıtdır, Gülqayıtın qızının da adı Günəşdir. Bu iki xanım, bu Elnur doktorun, bu direktor əvəzini Elnurun, bundan sonra Elnur deyəcək. Bu Elnur doktorun yaxın qohumlarıdırmı, ya evlərinə gəlib gedən adamlardır, filanlardırmı? Bunlar deməli, saat 9-da səhər-səhər işə gəlirlər, 12-də də çıxıb gedirlər. Bunlar mətbəxdə işlər, cəmi 3 saat. Ki, bunların direktor, bunların qohumudur, bunlar işləməməlidir. Aldığımız məlumatlara görə də manikurları da 1 metrə uzunluğunda var. Yəni, belə yazıblar, bilmirəm, nə yazıblar, mən onu da oxuyuram. Bu belə. Sonra, xəstəxanada fəaliyyət göstərən KT aparatını Fövqəladə Hallar Nazirliyinin əməkdaşları radiasiya yaydığı üçün mühürləyib iş fəaliyyətini dayandırmışdılar. İndi isə heç bir icazə olmadan, heç bir bərpa işləri görülmədən yenidən Həsən Hüseynovdan sonra gələn Elnur KT-ni açıb işlədir. KT-ni işlədən xəstəxananın keçmiş hüquqşünası Kamran adlı şəxsin həyat yoldaşı Sara xanımdır.
deyilənə görə Sara xanımın adı çəkilən bu avadanlığı işlətmək üçün təhsili, təlimi də yoxdur. Yəni ki, rengində işləmək üçün rentgende onun təlimi var, amma KT-də, MRT-də işləmək üçün onun heç bir təlimi təhsili yoxdur, orada işləyir o. Nəzərinizə çatdırır ki, adı çəkilən Kamran adlı şəxs keçmiş direktor Həsən Hüseynovla xəstəxanada adı korrupsiyada hallandığı üçün tutduğu vəzifəsindən azad olunub öz ərizəsi ilə, yəni ərizə verib qaçıb. Mötərizədə belə yazıblar. Həmin onun yoldaşıdır bu. Baxın, görün vəziyyət necədir. Əməlli başlı mafiyadır burada. Burada əməlli başlı mafiyadır. Sonra burada yazılır. Əlində 3 ana ölən ginekoloq, 3 ana ölən ginekoloq var. Bir il ərzində əlində 3 ana ölən ginekoloq, həkim hələ də doğum şöbəsində çalışır və əməliyyatlara girir. Təsəvvür edirsiniz? 3 dənə ana ölüb bir ilin içərisində bu qadın yenə də əməliyyatlara girir, keysər əməliyyatlarına, ondan sonra filan. İndi o deyəcək ki, gəlin mən sübut eləyin. Çünki bunlar mafiyadılar. Bu deyir ki, mənə sübut elə. Onu sən necə sübut elə bilərsən ki, bunu ona? Amma fakt bunlar bu işləri görürlər. Əlində 3 ana bir il içərisində ölmüş həkim necə həkim kimi fəaliyyətini davam elətdirə bilər? Bəli, burada demək başqa şeylər var, alış-veriş var, alım-verim var, rüşvət var. Ona görə də icazə verilir, fəaliyyətini davam elətdirib, pul qazanır. Bazardır, bazar. Doğum şöbələri bazardır. Bax, bu Sabirabadın doğum şöbəsidir. Sonra bizdən xahiş edirlər ki, mətbəx yoxlanılmalıdır və baxış keçilməlidir. İsti su xətti yoxdur orada. Uzun müddətdir yoxdur. Mətbəxin yerini dərmanlarla yumurlar, orada bıçaqlar ayrı-ayrı, nə bilim, döşəməni yumaq üçün o materiallar var, onlardan istifadə olunmur. Heç birindən, yəni bu vəziyyətdədir, mətbəx çox dəhşətli bir gündədir. Yəni oraya yoxlası, yalandan deyirlər ki, isti su təzəlikcə çəkilib. Ancaq bizim aldığımız məlumata görə il yarımda orada isti su yoxdur. Sonra paltar yuyan yerdə, paltar yuyanlar dəhşətli vəziyyətdədir. Paltar yuyan, 3 dənə paltar yuyan aparatı olduğu halda paltar yuyanın biri işləyir. Və orada sadəcə paraşok tökülür. Yəni orada dava dərmanlardan istifadə olunmur. Bilirsiniz ki, xəstəxanada terapiya şöbəsində, doğum şöbəsində müxtəlif orada çirkli yataq dəstlər olur və xalatlar, paltarlar olur. Onlar orada dərmanla yuyulmalıdır, xüsusi dərmanlarla. Heç bir də yuyulmur və bilir ki, həmin dərmanlar satılır. Yəni infeksiyanın artmasına səbəb olur bu şeylər. Bir dənə maşında şöbələrin paltarları sadəcə nədir, sabun tozu deyirlər, nə deyirlər, paraşokla yuyulur deyir, bax belə. Yəni heç bir orada kimyəvi təmizləmə preparatlarından istifadə olunmur. Niyə? Çünki satılır. Kütləvi şəkillər, belə bu gündə satılır. Baxın, görün nə olub burada. Demək, reanimasiya şöbəsində onkoloji xəstə ölüb. Səbəb bilirsiniz nə idi? Səbəb odur ki, bu onkoloji xəstəni 8 saat qoyublar orada, yanına gedən olmayıb bunun. Gedib yoxlayan olub, baxan olmayıb ki, bu 8 saatdır bu onkoloji xəstə aparata qoşulub. Bunu hardan biliblər? Demək, həmin o reanimasiya şöbəsində o kameraları yoxlayıblar, kamerada göstərilib ki, bəli, həqiqətən də 8 saat müddətdə kameralarda o var. Ora baxış keçirilməyib, xəstə yoxlanmıb və xəstə ölüb. İddiaya görə növbədə orada Zeynəb ilə Fəridə adlı xəstə baxıcıları olub. Bunların hərəsindən də qorxuzublar, 2-3 min rüşvət alaraq işlərində saxlayıblar, yəni işdən çıxarmayıblar. Bu hadisə deyir 2 ay öncə olub. 2 ay öncə. Tibb bacılarına da töhmət verilib, inzibatiyə göndərilib. Yaxşı da onlardan rüşvət alınıb onun müqabilində.
Orada Fatima Şəbnəm adında da bir xanım olub. Elnur həkimin xalası qızıdır deyir. Təbib bilməsində hadisəni təbib bilməsində həmin xalası qızlarını da Elnur göndərib inzibatiyə, güya orada işləsinlər. Güya bunlar orada olmayıblar həmin vaxtı. Mafiyadır, mafiya. Bu dəhşətli gündədir Sabirabad xəstəxanası. Sabirabad xəstəxanası çox pis vəziyyətdədir. Demək, bu bilirsiniz ki, Təşkili Xidmətlər Şöbəsində bu işçi götürülə bilməz olar. Çünki orada işçi olmur. Amma Təşkili Xidmətlər Şöbəsində, Sabirabad rayon xəstəxanasının Təşkili Xidmətlər Şöbəsində 12 nəfər işçinin adı gedir. 12 nəfər işçinin adı gedir. Onlardan bir neçə nəfəri mətbəxdə, qeyri-qanuni mətbəxdə çalışdırılır. Şöbəsinə adam... Ora yana adam götürülə bilməz, ora. Yəni, burada yazıblar, eləsin, gözlərim zəif görür, oxuya bilmirəm. Adam götürülə bilməz ora. Amma bunlar Təşkili Şöbəsinə 12 nəfər ad gedir. Yoxlamaq lazımdır bunların hamısını. Bizə bunu iddia edir, yoxlayacaq bizə. Sonra mühafizəçi işləyənlər var deyir orada, heç onların hərbi bileti yoxdur. Elələri var ki, arasında hərbi bileti əskəri xidmətdə olmuyor. Xeyli miqdarda rüşvətin müqabilində işə götürürlər orada. Sonra, məsələn, bildiyiniz kimi xəstəxanalarda bu tefal deyilən bir şey var, bu çay qaynadan, tefal. Su qaynadan. Onun icazəsi yoxdur işlətməyə, amma hal-hazırda terapiya şöbəsində xəstə baxıcılarının belə deyək də sanitarka deyirlər, belə bunların şkaflarında doludur, tefal deyir. Hamısında var idi. İndi söhbət yox, indi mən burada oxuduqca onlar bizim bu videoya baxandan sonra orada təmizlik işləri aparacaqlar. Ancaq elə şeylər var ki, onu təmizləyə bilməyəcəklər. Çünki hamısı rəsmidir o şeylər, hamısı. Faktlar var. Çox maraqlıdır ki, Həsən Hüseynovun işi Lənkəran Ağır Cinayətlər Məhkəməsində gedir. Bu dəqiqə onu ağır bir cəza gözləyir orada. Yəni, Sabirabad xəstəxanasının keçmiş direktorundan söhbət gedir. Onun ilə əlbir olan şəxslər var ki, onların da işi hal-hazırda Lənkəran Ağır Cinayətlər Məhkəməsində gedir. Amma bunlar bu günləri işə çıxırlar, sərbəst güya bunlar qanunidirlər də, yəni bunlar haqqında məhkəmə hökmü olmadan bunlar cinayətkar adlandırıla bilməz. Məhz elə ona görə də bunlar hələ də işlərində qalıb işləyirlər, işlərinə davam edirlər. Bunların birinin adı Əli Şirindir, birinin adı Qalib. İkisi də həkimdirlər. Bunlar haqqında ciddi tədbir görülməlidir. Təbib gəlsin, yoxlasın. Mən buradan Anar müəllimə müraciət edirəm. Sonra, demək, həmin bu Elnur adlı şəxsin, orada yaxınları bilirsiniz də, bayaq dedim, burada bu mafiya yaradıb orada. Bir yaxını da var, qohmudur, nə idi, kimsə. Yazır, fəhlə yazdırırlar. Kostyumda, bahalı paltar ortada gəzir, işləmir də, amma adı fəhlə gedir. Bax, onlardan birinin adını yazıb, Əliyev Rauf. Əliyev Rauf adında bir nəfər. Adı fəhlə gedir, partiya rəhbəri kimi geyinib ortalıqda gəzir, ona əmr verir orada. Sonra, Anar müəllim, bax, Sabirabadda infeksiya şöbəsi ləğv edilib, düzdürmü? Ləğv edilib. Lakin oranın işçiləri hələ də əmək haqqı almağa davam edirlər. O əmək haqqı onlara hardan yazılır? Xahiş edirik, gəlin, keçmiş Sabirabadda infeksiya şöbəsində işləmiş adamların siyahısını çıxardın, baxın görün o adlar orada varmı bu günləri əmək haqqı alır o adlar yoxsa yox. Yəni onları tapmaq olacaq, problem deyil. İşə baxın. Bu Elnur, gör nə qədər pullaşıb, imkanlaşıb. Mən onunla bir dəfə görüşdüm, bir 3-4 ay bundan qabaq. Nə bilim,
50 kilo çəkisi olan bir adamdır. Mən məsələn durum deyəm ki, belə bir aslan parçasıdır, nədir? Sadəcə olaraq işləri bacarır da bu işləri. Görün bu adam özünə nə boyda Sabirabadda hələ işləməyib, bu hələ əmrini almayıb ora, həvalədir bu. Məlumat verilir ki, Elnur Avtovağzalı Sabirabadın alıb, Seyidoğullar şirkəti var idi, olub orada avtovağzal, onu alıb. Öz qohumunun adına, öz adına heç nə almayıb. Xəstəxananın yanında böyük balıq prudu var. Fermer təsərrüfatda yaradıb, düz xəstəxananın yaxınlığındadır və dəmir yolunda da böyük balıq mağazası var. Elə oradan öz prudlarla balığı aparıb, mağazasında da orada da satdırır. Demək, bu qədər bizim işimizə deyir, kim harda pul qazanır, kim harda neyinir. Bu adam gedib özəl sektorda işləsəydi, çalışsaydı, biz bunu dilimizə gətirməzdi. Bu adam ömür boyu dövlət xəstəxanasında işləyib və bu boyda mafyozluq eləyir hal-hazırda, qrup yaradıb xəstəxananın içində. Ondan sonra bu qədər vəsaiti hardan toplayıb, obyektləri açıb. Xəstəxanaya antisanitariya üçün gələn bütün dərman preparatları Elnurun, direktor Elnurun bacısının həyat yoldaşına və Valih adlı şəxsə verilir. Onlar da dərhal həmin dərman preparatlarını satdırırlar. Mallar xəstəxanaya gəldikdən sonra özlərinə məxsus avtolavka ilə xəstəxanadan çıxarırlar. Baxın, gördünüzmü? Bu hələ biz dərinlik eləməmişik hələ bununla bağlı. Biz hələ bunu, bu məlumat gəlib bizə, e-mailimizə gəlib. İndi biz bunun dərinliyini eləsin. Görün, nələr çıxacaq Sabirabadda. Anar müəllim, sizə düzgün məlumat verməyiblər. Siz əgər bilsiniz ki, bu adamlar hansı vəziyyətdədir, siz bunları bura təyin eləmərsiniz. Var həvalə etdiyiniz adamlar, yaxşı insanlar var. Yəni biz bilirik, məsələn, Şirvan xəstəxanasına həvalə eləmiş Samin həkim, gözəl həkimdir, tərbiyəli, əxlaqlı bir şəxsdir. Yəni onu xəstəxananın, Şirvan xəstəxanasının kollektivi də sevir, Şirvanda cəmaət də sevir. Ondan sonra Sumqayıta təyin etmişsiniz, həvalə eləmişsiniz Ramin Qasımov. Eyni ilə də o, gözəl bir insandır, gözəl bir həkimdir, hamı da sevir onu, xətrini də istəyir. Bunlar heç. Amma bu da var axı, bunu sizə yalandan gəlib məlumat verirlər. Biz nə deyiriksə, şəxsən mən bütün bunu Anar Bayramova müraciət edirlər. Sizə dəstək etmək üçün, sizə dəstək vermək üçün biz bütün bu işləri görürük, əziyyətləri çəkirik. Görürük ki, sizin məlumatlarınız olsun. Bu adamları Sabirabad xəstəxanası A-dan Z-yə qədər hamısı dəyişilməlidir. Bütün xəstəxanalarda dəyişilməlidir. O heç bütün amma Sabirabad mafiya səssiz səvir işlədən yana ki, bəs bura bağlanmışdı. Bura necə siz açmışsınız? Bir sənə təqdim Ölkə İctimaiyyətinin nümayəndəsiyəm. Regional İnsan Hüquqları və Ekologiya Müdafiə Mərkəzi İctimai Birliyinin rəhbəri sənəd təqdim edin. Ölkə İctimaiyyətinin sənəd yoxdur. Üstəlik bu Hallar Naziri bağlanmayıb. Bu başqa şey görə bağlanmışdı. 8 aydır burada. Söhbətimizin yerində həmin bu Elnurun köməkçisi var, qapısında duran bir dənə birisi var. O gəldi ora, həkimi girdi yanımıza, salamsız, kəlamsız, orada deyir ki, nəsə problem var, belə bir şeylə. Güya ki, laf problem var, nə edəcəksən ki, kimsən sən? Yəni ki, görün bunlar, bunlara vəzifə həvalə olunub, bunlara kimsə arxa çevirib, bunlar nə oyunlardan çıxırlar. Nə boyda biabır çıxıldı. Biz tərəfimizdən bütün bunlar hamısı avqust ayının 20-si Anar Bayramov Şirvan şəhərində vətəndaşları qəbul edərkən biz Anar müəllimdən görüşəcək. Bütün bunları və qalan şeylər də var ki, mən burada adını çəkmədim ki, orada düzəliş elə bilməyəsiniz. Bütün bunlar haqqında Anar müəllimə tərəfimizdən məlumatlar, faktlar təqdim olunacaq və vətəndaşlar da gələcək orada.
öz fikirlərini söyləyəcəklər. İndi buyurun, siz baxın, biz də məsələ ilə bağlı həftənin 4-cü günü rəsmi olaraq Baş Prokurorluğa məruza elə, Baş Prokuror rəsmi müraciət eləyəcək ki, həmin faktlar Sabirabad rayon prokurorluğunu yoxlasınlar. Çünki aldığımız məlumata görə Həsən Hüseynovdan sonra yenə də orada küllü miqdarda yeyintilər var son 4 ay, 5 ayın içərisində. Biz onları çalışacaq ki, yoxlatdıraq, tərəfimizdən rəsmi müraciət olunacaq Baş Prokurorluq yanında Korrupsiya Baş İdarəsinə. Bununla da fikrimi bitirirəm. Uca Tanrımız bizim dövlətimizi qorusun, millətimizi qorusun, vicdanlı vətəndaşlarımızı qorusun, həkimlərimizi qorusun. Çox sağ olun. Bir daha diqqətinizə görə təşəkkür edirəm. Sizinlə Qopuz Media Qrupunun rəhbəri Azad İskəndərli idi.